Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində faydalı məsləhətdir. Soyuducudan gələn pis qoxuya qarşı, xoşa gəlməz iylərə qarşı nə etmək olar? Bəzən olur ki, isti yay aylarında süd məhsullarından və soyuducuya qoyduğumuz yeməklərdən və yaxud tərəvəzlərdən xoşa gəlməz iylər gəlir və onlara qarşı nə etmək olar? Bizə lazımdır bir dilim boyat çörək, və bir xörək qaşığı istənilən bir sirkə, alma sirkəsi, üzüm sirkəsi, yəni fərqi yoxdur, istənilən bir sirkədən istifadə edirik. Və boş qabdakı çörəyi soyuducunun orta gözünə qoyuruq. Çörək və sirkə soyuducudan gələn xoşa gəlməz iyləri aradan qaldırır. Heç bir ərzaq özünə xoşa gəlməz iyləri, qoxuları çəkmir. Bugünlük bu qədər. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Ruziniz bol, bərəkətli olsun. Sağ olun.